Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Jurnalistlərin Həmkarlar İttifaqının sədri, Mətbuat Şurasının sədri müavini Müşfiq Ələsgərlidir. Müşfiq bəy ilə Azərbaycan mediası barədə söhbət edəcəyik. Müşfiq bəy, xoş gəlmişsiniz. Xoş gördük. Bugünlərdə Mətbuat Şurasının sədri Əflatun Amaşovun parlamentdə onlayn mediaya 1 milyon manat pul ayrılması barədə təklifi var. Bu təklif barədə nə düşünürsünüz, necə qiymətləndirirsiniz? Çox sağ olun, təşəkkür edirik. Əflatun müəllim bu təklifi artıq bir ildən yuxarıdır ki, dəfələrlə qaldırıb. Bəlkə də 2 ilə yaxındır, deyəlmərəm. Yəni, fasiləsiz olaraq müəllim hər dəfə yaz və pay sesiyalarında çıxışı olanda bu məsələyə də toxunur. Orada rəqəm şərtidir, yəni 1 milyon manat qoyma. Bu, ilkin prosesi qurmaqdan ötürüdür təbii ki. Xatırlayırsınızsa, Prezident yanında KİF fondunun ənənəvi bizim çap media yardım verən fondun da fəaliyyəti eləcə başlamışdı. Yəni, ilkin məbləğ olur, iş qurulur, sonra artırıla da bilir, azaldıla da bilir. Yəni, burada 1 milyon məsələsi şərti deyilmiş məsələdir ki, Əflatun müəllim də onu nəzərə alır ki, yəni, bu məbləği ödəmək dövlət üçün elə də böyük bir belə deyək ki, çətinlik yaratmır. Yəni, rahat bir rəqəmdə onu ödəmək. Amma o rahat məbləği ayırmaqla Azərbaycan mediasında nəzərdə tuturuq, xüsusən onlayn mediada çox ciddi şəkildə irəliləyişlərə nail olmaq mümkündür bu baxımdan. Doğrudan da ona ciddi zərurət var. Yəni, hansı zərurətdən irəli gəlir deyə sualı yönləndirirsinizsə, mən o suala da cavab verim. Bilirsiniz, indi medianın dünyada qəbul olunmuş maliyyə mənbələri var. Bunlar nələrdir? Satışdan, yayımdan əldə olunan gəlirlərdir. Amma bunlar ikinci, üçüncü dərəcəlidir. İanələrdən formalaşan gəlirlər, amma bunlar yardımçı belə deyək ki, mənbələ formalaşır. Əsas medianın gəliri olur faktik olaraq reklamla. Amma bu sirr deyil ki, Azərbaycanda reklam bazarı normal deyil. Yəni, belə. Normal olmadığına görə də KİV-lərin maliyyələşməsində müəyyən bir problem yaranır. Məsələnin bir tərəfi. İkinci tərəfi, ümumilikdə götürəndə dünyada medianın maliyyələşməsində ciddi problemlər yaranıb. Yəni, bu söhbət Azərbaycanla bağlı deyil. Söhbət ondan gedir ki, bir müddət onlayn media özü ənənəvi medianın bazarına müdaxil edirdi. İndi isə sosial şəbəkələr ümumiyyətlə həm ənənəvi medianın, həm də onlayn medianın bazarına belə deyək ki, müdaxil edir. Və bu baxımdan xəbər alıcılarının və yayıcılarının çeşidinin çoxalması səbəbindən medianın izləyiciləri, oxucu olsun, alıcı olsun və s. tamaşaçı olsun, bunlar belə deyək ki, bu bazar parçalanır və parçalandığına görə də təbii ki, bunların reyting məsələsində, reklam almasında, gəlir götürməsində problem olur. Yəni, normalda götürəndə dünyada ümumiyyətlə, beynəlxalq praktika belədir ki, KİV qurumunun normalda 75-80% maliyyəsi formalaşmalıdır onun reklam gəlirlərindən. Digər 20-25% isə başqa mənbələrdən, satışdan, yayımdan, bayaq dediyim kimi ianələrdən və s. və ilaxır. Amma hal-hazırda hesab edin ki, Azərbaycanda KİV qurumu maliyyə mənbəyi deyəndə ilk növbədə onun satışdan, yayımdan və s. əldə edir. Reklam ümumiyyətlə müzakirə çıxarmır və bu sahədə bilir ki, problemlər var. Yəni, Əflatun müəllimin təklifi odur ki, bilirsiniz, bu yardım belə deyək ki, mərhələləri olmalıdır. Burada həm keçid dövründə bu bizim onlayn media strukturlarının bir peşəkar media qurumu olaraq oturuşmasına yardım etmək üçün onların belə deyək ki, o ilkin bazanı qurması üçün lazımdır. İkincisi, bu müddətdə reklam bazarının özünün bir səliqəyə salınmasından söhbət gedir və nəhayət iş o həddə çatacaq ki, KİV-lər öz-özünü maliyyələşdirə bilsin. Bax, bu mərhələyə qədər onlara yardım göstərməsi lazımdır. Belə bir praktika Azərbaycanda var və dünyada da var. Dünyanın aparıcı transmilli KİV-lərinin əksəriyyətin belə deyək ki, dəstəkçisi rolunda zaman-zaman dövlətlər çıxış ediblər. Bu praktika var. Baxın, transmilli KİV-lərə, məsələn, Azalı Radiosundan tutmuş, nə bilim, BBC-sindən tutmuş və başqa, yəni aparıcı nə qədər biz dünyada tanıyırıqsa bu aparıcı KİV-lər, bunların hamısında bir ictimai və dövlət yardımı məsələsi dayanır. Düzdür, söhbət yardımın hansı formasında biz müzakirə aça bilərik. Yəni, tutaq ki, birini kongres
maliyyələşdirir, biri hardasa vergi ödəyicilərindən tutulur və s. Amma söhbət onda getmir. Əsas odur ki, yardım olmalıdır ki, bunlar ilkin bazanı formalaşdırsınlar. Azərbaycanın da buna ehtiyacı var. Nə qədər ki, reklam bazarı tamamilə formalaşmayıb, nə qədər ki, maliyyə mənbələri yerində deyil, ona görə də bu çevlər özlərinin maliyyə mənbələrini kənarda axtarırlar. Və bu yoldan onlar müəyyən iqtisadi, siyasi qurumların təsir dairəsinə düşürlər. Yəni, belə deyək ki, qeyri-rəsmi sponsorluğa görə. Bunlar hətta nəinki ölkə içi, həm də ölkə xaricində müəyyən qrupların təsir dairəsinə düşürlər. Və beləliklə, ümumilikdə Azərbaycanın media məkanına bir təhlükə yaranmış olur. Ona görə də bunu qeyri-şəffaf və qeyri-rəsmi qurumların maliyyə təsirlərindən qorunmaqdan ötürür. Yaxşı olar ki, elə dövlət özü bir az bir məbləğlə bunların bazasının, ilkin strukturların quruşmasına belə deyək ki, dəstək göstərə bilər və bunlar milli çevrələrə çevrilə bilərlər və gələcəkdə Azərbaycanın maraqlarına xidmət etmiş olarlar. Həm özlərinin peşəkar fəaliyyətlərini yürüdərlər, yəni cəmiyyəti informasiya ilə təmin edirlər, həm də o informasiyaları obyektiv, kimsədən asılı olmadan verməklə, normal peşəkar çift kimi fəaliyyət göstərməklə həm də Azərbaycanın maraqlarına, informasiya məkanına xidmət etmiş olarlar. Yəni təklifin kökündə duran məsələlər bundan ibarətdir və hesab edirik ki, bu zərurət həyata keçirilməlidir. Az maliyyədən danışdınız. QVTF çap mediasına ayırdığı maliyyənin nəticələrini görürük ki, çap mediası demək olar ki, süqut etmək doğru mərhələsindədir. Necə düşünürsünüz? Sosial mediada bu qədər çox olan saytların qarşısında bu qədər az miqdarda pulla hər hansı bir iş görmək mümkündür mü? Aydın. Məsələnin birinci tərəfi ondan ibarətdir ki, dediniz ki, QVTF-nin verdiyi maliyyə yardımına baxmayaraq çap mediası süquta uğrayır. Amma bu, siz yəqin ki, onu o cəmiyyətdə belə deyək ki, dövriyə buraxılmış o tezislərdən istifadə edirsiniz, amma reallıqda belə deyil. Yəni, Azərbaycanda çap mediası belə deyək ki, süquta uğramaq ərəfəsində deyil. Ən azı, belə deyək ki, ötən illərdə olan o strukturlarını, ötən illərdə olan bazasını və oxucu, alıcı auditoriyasını qoruyub saxlaya biliblər. Yəni, bu fikri deyənlər nə əsaslanır bilmirəm, amma siz gedib onların sənədlərinə baxsınız, abunəçilərinin sayına baxsınız, yayımlarına baxsınız və s. və ilaxır. Bunlar ən azı ötən illərdə olan bazanı qoruyub saxlaya biliblər. Yəni, kimlər ki, deyir, bunlar süquta gedir, nəyə əsaslandırlar, mən bilmirəm. Mən özüm mənim müddətdə QVDF-nin müşahidə şurasında təmsil olmuşam. İndi deyiləm, amma iki müddətdə orada təmsil olmuşam. Bilirəm ki, orada maliyyə ayrılan çiv qurumlarından çox ciddi şəkildə hesabatlılıq soruşur. Hesabatlılıq nədir? Bilirsiniz ki, maliyyə verməsinin şərtlərindən biri həmin çiv qurumlarının dayanıqlı fəaliyyət göstərməsidir. Yəni, qırılmadan fəaliyyət göstərməsi. İkinci, cəmiyyətdə nüfuzunun olmasıdır, müəyyən auditoriyasının olmasıdır. Məsələn, orada hədd qoyulur ki, ən azı 1500-2000 yayım tirajı olmalıdır ki, belə deyək ki, o müsabiqədə iştirak etmək üçün haqq qazansın və çivlər də həmin belə deyək ki, rəqəmlərə malik olduqlarını sənədlərlə sübut edən faktları qoyurlar və bundan sonra müsabiqə qatıla bilirlər. Bu baxımdan deməli, həmin çap mediası bizdə süquta uğramayıb. Əksinə, belə deyək ki, öz redaksiyalarını, yayım siyasətlərini, öz komandalarını ən azı yaşatmaq və inkişaf etdirmək gücündədirlər. Bu başqa məsələdir ki, çap mediası niyə yaşadılır və o müasir onlayn media qurumları ilə, sosial şəbəkələrlə rəqabətə girə bilirmi, bilmirmi? Bu başqa bir mövzudur. Biz sizinlə onun üzərində dayana bilərik. Amma qısaca deyim ki, çap mediası, bilirsiniz, bizim onlayn media gündəmdədir və media məkanının böyük bir hissəsinə sahiblik edir. Bunlar faktdır. Amma onlayn medianın strukturlaşması, mexanizmi, arxivləşdirilməsi, təhlükəsizliyi ilə bağlı çox ciddi problemlər qalmaqdadır. Bu problemlər hələlik həll olunmayıb. Bugün bir düymənin yanlış basılması ilə böyük bir çivin arxivi əldən çıxmış ola bilər. Bu bir faktdır. Bugün onlara haker hücumları təşkil oluna bilər və həmin media qurumları adından cəmiyyətdə çox yanlış informasiyaları ötürülüb cəmiyyətdə ictimaiyyət çaşdırıla bilər. Bu da bir faktdır. Bugün bir elektrikin kəsilməsi ilə, yəni internet trafikində bir problemin yaranması ilə və s. və ilaxır böyük bir oxucu kütləsi qala bilər. Amma nə qədər ki, mən demirəm zaman-zaman əbədidir, bu problemlər ən azı həll olunana qədər bizim çap mediasının yaşamasına zərurət var. Bunlar bir reallıqdır. Bu bizim tariximizdir. Yazılan tariximizdə yazılır və durur bunlar.
Amma onların özündə də ciddi inkişaf var. Məsələn, biz bu gün onlayn media məkanından danışanda o onlayn medialar hamısı məxsusi xəbər portalları deyirlər ki, onların çox böyük qismi elə bizim o ənənəvi medianın, qəzetlərin, jurnalların və s. onların onlayn versiyasıdır. Onlar da fəaliyyət göstərirlər. Və həmin o ənənəvi kivlərin etiraf etmək lazımdır ki, bazası, peşəkar jurnalistlər bazası və belə deyək ki, yayım siyasəti, mexanizmləri, strukturları çox güclüdürlər. Bu baxımdan onların böyük potensialları var, o potensial istifadə edir. Amma yeni dövrün şərtlərinə transfer getmək üzərində də işlənməlidir və iş gedir. İndi qəzetlərin, aparıcı qəzetlərin əksəriyyətinə baxın. Onların onlayn versiyası fəaliyyət göstərir. Onların hətta müəyyən saytlarında o televiziya, video yayımları nümayiş elətdirilir və s. və ilaxır və peşəkar komanda. Yəni, bunlar yeni dövrün tələblərinə transfer edirlər. Amma bu transfer nə qədər sürətli gedir, nə qədər belə deyək ki, optimal gedir, bu artıq başqa müzakirədir, biz sizinlə elərik. Məsələnin bu tərəfi, yəni kimsə deyirsə ki, bunlar tamamilə süquta uğrayırlar, bunlar sıradan çıxırlar, o mən də rast gəlirəm arada belə fikirləri kimlərsə atırlar dövrəyə, amma kökündən yanlış olan bir məsələdir. Nə qədər ki, biz cəmiyyət olaraq, onlayn medianın strukturlaşması baxımından tamamilə oturuşmamışıq. Bayaq sadaladığım arxivləşdirilməsi məsələsi var onun. Onun müəyyən kiber hücumlardan müdafiəsi məsələsi var. Onun yayımından gəlir gətirilməsi məsələsi var. Biz də baxın, bugünləri onlayn versiyaların əksəriyyəti xəbəri qarşılıqsız olaraq, pulsuz olaraq yayılır. Amma əgər bu kiv kommersiya qurumudursa, onda sual yaranır. Bunlar necə qurular öz işlə? Deməli, burada harca gözə görünməyən belə deyək ki, maliyyə mənbələri var və günün birində problem yarananda, necə ki 16-cı ilin aprel ayında hadisələr yarananda, necə ki 18-ci ilin əvvəlində o belə deyək ki, kampaniyalar gedəndə həmin vaxtı o mənşəyi bəlli olmayan maliyyələr bizim bu böyük onlayn sferanı sürüyüb həmin o mənbələrin təsiri altına sala bilər. Bu bir milli təhlükəsizlik məsələsidir. Bu informasiya məkanının qorunması məsələsidir. Yəni burada bu məsələlər tənzimlənməlidir ki, ora keçid edilsin. Keçid normal keçsin, təhlükəsiz keçsin. Bax, bu məsələlər qurulmalıdır, onların arxivləşdirilməsi aparılmalıdır, yayım siyasəti. Baxın, mən bir daha vurğulayım, çox adamlar bilmirlər. Yəni, onlayn medianın menecmenti bugün bizdə hansı səviyyədədir? Qurulub başa çatırmı? Əgər qurulub başa çatmayıbsa, onda biz bu köhnə sistemi hara öldürüb buraxmalıyıq ki, getsin özünə, o süni nəfəsi də kəsməliyik ki, getsin. Yəni, olmaz bunlar. Danışanlar mənə belə gəlir ki, bu məsələləri bilməlidirlər, etməlidirlər, amma edilmir. Bugün bir daha vurğulayıram, istənilən bir onlayn media qurumunun saytına girin, orada xəbərlər qarşılıqsız olur. Bəs bunlar necə yayırlar bunu? Bəs gəliri hardan götürürlər? Necə edirlər? Bax, bu suallar nə qədər ki açıqdır, bu məsələ tənzimlənən yoluna keçid etməlidir. Bu baxımdan hesab edirik ki, onlayn media sahəsində də dövlət dəstək olmalıdır. Onlayn media böyük gücdür. Bunun imkanları hüdudsuzdur. Məsələn, belə bir şey deyək də, bugün niyyətlərdən biri, indi Azərbaycanda yaxşı ki, o daxili ictimai rəyin, daxili informasiya məkanının qorunması, onun təhlükəsinin təmin olması təmin edilib. Bu məsələ var. Bizim elektron kiv vasitələri, mən radio televiziyan deyirəm, bizim print media, çap media, qəzetlər, jurnallar və s. İndi onlayn mediada qurulandan sonra bu sistem qurulacaq. Amma bugün bizim belə deyək ki, problemlərdən biri həm də nəinki daxili auditoriyanı informasiya təmin etmək, informasiya təmin etmək, həm də Azərbaycan informasiyasının dünyaya çıxartılması məsələsi var. Burada onlayn medianın imkanları kifayət qədər güclüdür. Nədir? Yəni, bir qəzet gedib hansısa bir ölkədə yayımlanmaq üçün orada icazə prosedurlar keçməlidir, orada belə deyək ki, müxbir postları açmalıdır, yayın postları açmalıdır və s. ağır bir xərcdir. Yəni, bunu təmin eləmək qeyri mümkündür. Amma onlayn media hüdudsuzdur. Burada sən onu sadəcə xarici dildə, hara ki, hədəfləmsən, o ölkənin dilində qoysan və həmin yerdə oxunur. Bu çox rahat bir şeydir. Bu resurslardan niyə istifadə etmək biz? Bax, bu baxımdan yəni hər iki medianın bütün qollarının paralel şəkildə hələlik ki, saxlanması, inkişaf etdirməsinə zəruri var. Biz köhnəni atıb mütləq şəkildə, birmənar şəkildə təzədən yapışmalıyıq, söhbət gedə bilməz. Sadəcə köhnənin yeniyə adaptasiya olunması prosesini tənzimləyib onu normal şəkildə ötürməyə bacarmalıyıq. Söhbət verək. O haqqında danışdığımız o vəsait necə bölüşdürülməsi mexanizmi olacaq mı? Mətbuat şurası bununla bağlı hər hansı bir çıxış edəcəkmi bununla bağlı? Hı-hı. Və ən əsası müstəqil media bundan yararlana biləcəkmi? Çünki jurnalistlərin
verilən mənzillərin bölüşdürülməsində geniş şəffaflığı, ayrı seçkiliyi görmüşük. Bu barədə nə deyərsiniz? Burada şəffaflıq olacaq? Mən sizin sualınıza cavab verəcəm, amma birinci oradan başlayarım. Mən o binanın verilməsi üzrə təşkil olunmuş komissiyanın üzvü olmuşam sizinlə. Bəli. Mən çox ciddi şəkildə faktlarla danışa bilərəm. Şəxsən mən özüm də o binada yaşayıram. Baxın binada. Orada keçmiş Azadlıq qəzetinin əməkdaşları da var. Orada Müsavat qəzetində əməkdaşları var. Orada nə hansı sifaranı istəyirsinizsə, istər bizim o qeyri-rəsmi bölgələrə uyğunluq, müxalifət mətbuatı deyin, iqtidar mətbuatı deyin, müstəqil mediadır. Hər birinin orada təmsilçiləri var. Və onlar hamısı görüblər. Orada hal-hazırda da yaşayırlar. Bir gəlin onlardan soruşun orada hansı qeyri-şəffaflığa yol verib. Yəni bu tezisi biz gündəmdən çıxarırıq orada. Reallığı əks elətdirmir. Məsələ bir tərəfi. Amma başqa mövzudur. Mən qatmamaq üçün üzərinə daha çox getmirəm. Bu məsələlər sadəcə faktları səsləndirəndə biraz diqqətli olaq. Məsələnin ikinci tərəfi, fond yaradacaqsa şəffaflığı təmin etmək olacaqmı? Yəni, onlayn media məsələsində mən ona aydınlıq gətirim. Hələlik fond olmadığına görə və büdcədə maliyyə ayrılmadığına görə biz bundan danışa bilmərik. Amma ehtimal edirsinizsə ki, yarananda orada hansısa düzgün mexanizmlər tətbiq oluna bilər, hansısa qeyri şəffaflıq, mən sizə deyim, o mümkün olan şey deyil. Niyə görə? Mən sizə çatdırım. Yenə də fond özü, siz ümumi danışıqlara baxmayın, bir neçə yerə Vergilər Nazirliyinə, Maliyyə Nazirliyinə, nə bilim, başqa haralara hesabatlar verir. Bu qanuna müvafiq bir şeydir. Fond özü prezidentin nəzarətindədir və prezident yanında təsadüfi deyil ki, fond adlanır və s. Təbii ki, ora müəyyən bir istiqamətə tutaq ki, maliyyə ayrılar. Siz bir jurnalist olaraq hesab eləyə bilərsiniz ki, bura bu maliyyə niyə ayrıldı, başqa yerə qoysaydı yaxşı olardı. Burada fikir müxtəlifliyi ola bilər. Amma yəni bunu fond öz başına edib, götürüb ora qoyub məsələsi ilə könlü belə istəyib, belə də edib deyilən bir anlayış yoxdur da. Yəni mən istəyirəm ki, o məsələni anlayaq. Çünki bu kifayət qədər ciddi dövlət qurumlarına, bir neçə dövlət qurumuna hesabatlıq verən fondlardır. Yəni bu məsələni nəzərə almaq lazımdır. Qaldı ki, burada hələlik o şərtlər müəyyən olunmayıb, amma mən uzun müddət, yəni mənim praktikamı soruşsanız, mən deyə bilərəm. Təbii ki, bu təcrübədə var və yəqin ki, media ictimaiyyətinin də rəyi soruşulacaq, o əmələ bir ayırma olacaqsa. Təqribən olaraq mən şərtləri deyə bilərəm. Təbii ki, IP girişləri yüksək olan, jurnalistlərin etik kodeksini qoruyan və heç kəsin toxunmadığı bir məsələ var, özünün kontent yaradıcılığı olan saytlar. Bugün bilirsiniz ki, saytların əksəriyyəti özü kontent yaratmır. Özünün yaratdığı informasiya, yaydığı informasiyanın təqribən 5-10% civarındadır. 95% isə fərqli götürülməlidir. Təbii, bu onlayn medianın xüsusiyyətidir. Amma orada şərt qoyulmalıdır və mənə belə gəlir ki, mütləq bu şeylər qoyulacaq ki, ən azı yaydığın kontentin çox böyük əksəriyyəti sənin özünə məxsus olmalıdır. Yəni, sən burada tərcə yayıcı deyilsən ki, götürüb başqalarının istehsal etdiyi informasiyansı. Yəni, mənə qalsa burada IP belə deyək ki, say məsələsidir, bu olmalıdır sən cəmiyyətdə. Dayanıqlıq məsələsidir, yəni bir neçə illik sən təcrübən olmalıdır, bu məsələlər var. Jurnalistlərin etik kodeksinə yanaşma məsələsidir. Yəni, əksəriyyət bugün biz baxırıq ki, yəni o etik kodeksi nəinki tətbiq etmir, ümumiyyətlə o sahədə anlayışları yoxdur. Yəni, bu məsələlərə diqqət yetirməlidir. Kif haqqında, informasiya haqqında qanunlara hörmətlə, saygıla yanaşan kivlər olmalıdır, bunlar ölçülməlidir və s. Yəni, kriteriyalar çoxdur. Bu kriteriyalar mən ehtimal eləyirəm ki, orada müəyyən qədər tətbiq olunacaq və orada obyektivliyi təmin eləmək olacaq. Mən yer gəlmişkən deyim ki, bəzən danışanda görürəm, narazılıqlar eləyənlər olur, danışan olur. Yəni ki, fondu hal-hazırda da o məsələni bu cür icra eləyirməz. Yəni, bilirsiniz, filan kəs niyə gəlir? Burada filan kəsdən söhbət getmir. Qoyulmuş müsabiqənin kriteriyalarına uyğun gələnlər var. Sən ola bilsin ki, elə bir sensasiyalı informasiya yayarsan, sənin tanınmanı çoxla bilər. Amma faktiki olaraq burada şərtlər var. Bunun tirajı nəzərə alınır. Sənin günlük, məsələn, 2000 satışın varmı sənin? Sənin müəyyən redaksiya heyətin varmı? Adam gəlir ki, mən böyük qəzetəm. Deyirsən, əməkdaşları ilə müqaviləni gətirib qoyub, təqdim elə. Deyir ki, əməkdaşım yoxdur, biz də hamı ştatdan kənardır. Necə işlətsən, könüllü. Bu, kimə aldadırsan, hansı mexanizmə, nətər, yəni, bir adam oturur burada illərlə sənə könüllü əməkdaş. Bu nə deməkdir? Sən özündə bir şəffaflığı təmin et, bir işçiləri belə deyək ki, qeydiyyata sal, onların sosial sığorta kartı aç, onlara əmək haqqı ver, adına vergi ödə və s. Və bir öz işini qur, öz mühasibatlığını təmin et,
Sonra gəl o müsabiqə qatdı, sonra məni qınacına ki, sən belə eləyirsən, tutaq ki, fonda qarşı ittihamlıq. Yoxdur bunlar. İnans ki, əksəriyyətində təsəvvür edin ki, mühasibatlıq yoxdur, ümumiyyətlə anlayış yoxdur o sahədə. Belə problemlər olur və sonra da gəlir. Amma bu da nəzər almaq lazımdır, bu dövlət fondudur. Bunun da özünün prinsipləri var. Burada sənədləşmə məsələsi öndə olan şeydir. Sən gəlib müsabiqə qatılmaq istəyirsənsə, sənin mühasibatlığın olmalıdır, sənin rekvizitlərin olmalıdır, sənin çalışan əməkdaşların olmalıdır. O əməkdaşlar da formal yox, əvvəlki kimi yox ki, götürüb kimin adına istədiyin bir əmək kitabçası açasan, indi elə deyir. Bilirsiniz ki, elektron müqavilələr var. Bu qeydiyyatdan keçirilir. Orada Maliyyə Nazirliyi qeydiyyatları görürlər orada. Siz həqiqətən işləyirsiniz, adına ödəniş edirsiniz. Siz indi elə bir şəffaf vaxtdır ki, bunları gizlətmək mümkün deyil. Yəni o mənasız, yersiz, argumentləşdirilməmiş tezislərdən istifadə etmək onlara uğur gətirməz. Siz də o mən istərdim uzun müddətli fəaliyyət göstərən media qurum kimi o belə deyək ki, yayımda bu məsələlərə diqqət eləmək yaxşı olardı. Buyurun. Bloklanan saytlardan danışaq. Bloklanan saytlar Mətbuat Şurasının müraciəti əsasında Rabitə Nazirliyi tərəfindən bloklanır. Ümumiyyətlə, qanunvericiliklə Mətbuat Şurasının buna hüququ çatırmı? Məsələ oradadır ki, o tezisi dağıtıblar. Ondan həqiqətən də Mətbuat Şurasının xəbəri yoxdur. Məsələlərin üst-üstə düşməsi var. Bu zaman-zaman belə bir şey olub. Çox vaxt biz cəmiyyətdə belə şeylər eşidirik. Bilirsiniz, məsələn, tutaq ki, lab sonuncu olan bir hadisədən götürək, Reallıq İnfo saytı getdi. Biz 2017-ci ildə bunu biz salmışdıq Mətbuat Şurasının qara siyahısına, uzun müddət bunun haqqında proses gedirdi, açıqlama olurdu. Sonda bu adam tutuldu. Və o da götürdü, yazdı ki, Mətbuat Şurası məni tutdurur və çox adam da buna inandı, məsələn, başladı. Mən özüm də məcbur oldum onun haqqında yazıyla çıxış etməzdim. Mətbuat Şurasının rolu o deyil, Mətbuat Şurasının missiyasına daxil deyil və Mətbuat Şurası bunları etmir. Məsələ oradadır. Necə baş verir? Adam şikayətçidir. Tutaq ki, bu kimisə haqqında çox ciddi şəkildə neqativ bir informasiya yayıb. Vətəndaş da gəlib bundan şikayət verir. Bunun gələcəyi ilk yer Mətbuat Şurasıdır. Çünki Mətbuat Şurası özünün tənzimləmə qurumudur. Gəlir şikayət verir, biz də baxırıq, görürük ki, adam şikayətçidir. Şikayətçi haqlıdır. Və bunun nəzərinə çatdırdıq ki, səndən edilən şikayət haqlıdır, sən burada yazını, materialı yayarkən etik standartları pozmusan. Bu səhvləri aradan qaldır. Bu ÇİV rəhbəri də konkret icra məmurudur. Deyir ki, mən bunu qaldırmıram, sizinlə hesablaşmıram. Hesablaşmırsan, necə bilirsən, özün bilərsən. Onda vətəndaş nə etməlidir? Bu adam Mətbuat Şurası ilə, ÇİV qurum Mətbuat Şurası ilə hesablaşmadı deyə mən bu sakitmi oturmalıdır? Yox. Onda artıq vətəndaşın ikinci bir instansiyaya getmək səlahiyyəti yaranır. Haradır? Məhkəmələrdir. Üst tutur məhkəmələrə, gedir məhkəmələrə, çalışır ki, özünün hüququnu müdafiə eləsin. Bu o demək deyil ki, bizdən keçib gedibsə, biz ora müraciət edək. Biz eləməmişik, müraciəti vətəndaş özü gedir. Ora müraciət edir ki, ay məhkəmə, mən getdim Mətbuat Şurasına müraciət elədim, o da rəy çıxartdı. İkram da o rəyi nəzərə almadı. Ona görə mənim hüququmu sən qoru. Ola bilsin ki, o da məhkəmədə tamam başqa dəlillər sübut edir, məhkəmədən də keçir. Onda adam məcburdur ki, başqa instansiyalara çıxsın. Adam gedib müraciət edib dövlət təhlükəsizlik xidmətinə, o da onu tutub. İndi biz bir el əvvəl bu məsələyə baxmışıq deyib, mən burada günahkar bizikmi? Təbii ki, burada bizə aidiyyatı yoxdur. Biz kimsəni bloklamırıq, bizim də o səlahiyyətimiz yoxdur. O mexanizmlərimiz də ümumiyyətlə yoxdur. Bloklamaq səlahiyyəti informasiyalaşdırma və informasiya təhlükəsizliyi haqqında qanun əsası bloklama səlahiyyəti konkret mərkəzi icra hakimiyyəti orqanına tabedir. O da Rabitə Yüksək Texnologiyalar Nazirliyidir. Bizim elə bir səlahiyyətimiz yoxdur. Mətbuat Şurasının səlahiyyəti yoxdur. O işlə məşğul deyil. Biz ümumilikdə vətəndaş gəlir, onun şikayətinə baxırıq, öz rəyimizi veririk. Adam eşidirsə, eşidir. Eşitmirsə, biz onun haqqında ağır rəyimizi veririk və vətəndaşa müraciət edirik ki, vətəndaş, biz sənin məsələyə baxdıq, bizim səlahiyyətimiz bura qədər. Sən indi sərbəstsən, istəsən məhkəməyə gedərsən, istər digər hüquq mühafizə orqanlarına gedərsən və s. Vətəndaş da gedir orada, öz hüququnu müdafiə edir, sonda cəzalandırmaya nail olur. Yəni, əslində, Mətbuat Şurası ona görədir ki, biz o ÇİV qurumuna deyirik ki, sən bunu zamanında sənə tövsiyə edilən qərarı həyata keçir. Mən sizə deyim, bax, bir məsələ var. Tutaq ki, Mətbuat Şurasına il ərzində orta hesabına 700-ə yaxın belə şikayət müraciət daxil olunur və biz onları baxırıq, araşdırırıq. O 700-dən çox böyük kəsimi, təqribən 98% Mətbuat Şurasının verdiyi rəylərinə razılaşır. Onların da nəticəsi yaxşı olur.
öz səhvini düzəldir, gedir və başlayır normal fəaliyyət göstərmək. Amma kimlər ki, nəticə çıxartmırsa, təbii ki, onların işi gedir, düşür məhkəməyə. Bax, belə bir məsələlər baş verir. Sonra da cəmiyyət baxır ki, ya, bu məsələ sizdən keçmişdi. O məsələni biz gedib axtarıb tapmamışıq. Biz xüsusi məqsədlə ona baxmamışıq. Vətəndaş gəlib, müraciət edib, baxmışıq. Sonra da vətəndaş müraciətini davam elətdirib, gedib başqa instansiyalara və nəticəsi belə olur. Bu baxımdan mətbuat şurası buna baxmır. Amma bəzən çaşqınlıq yaranmasın deyib mən bir məsələni vurğulaya bilər. Mətbuat şurası bilirsiniz ki, medianın daimi olaraq monitorinqini keçirir və mediada ortalığa çıxan müsbət və yaxud da ki, mənfi tendensiyaları qeyd alır. Bəzi hallar olur ki, burada işin arxasında konkret tutaq ki, vətəndaş yoxdur. Məsələn, tutaq ki, ümumilli bir məsələdir. Məsələn, aprel döyüşləri vaxtı 2016-cı ildə, nə bilim, digər 2018-ci ilin əvvəldəki kampaniya. Belə də ümumi bir məsələlər olur orada. Mətbuat şurası monitorinq nəticəsini ortaya çıxır ki, mediada hansısa bir yanlış bir tendensiya çıxıb ortalığa. Onda dərhal mətbuat şurası ümumi bir bəyanatına çıxış eləyir orada və göstərir ki, bu cür yanlış tendensiya var, bu tendensiyanın təsiri altından düşməyin. Bu da normal bir prosedurdur. Zaten mətbuat şurasının işi budur. Və onda mətbuat şurası necə ki cəmiyyətə müraciət edir, necə ki vətəndaşlara, necə ki KİV qurumlarına müraciət edir, həmin müraciəti hüquq mühafizə orqanlarında görürlər. Çünki preslərimiz açıq yayılıb, bəyanat açıq yayılıb. Ola bilər ki, diqqəti çəkir bir hüquq mühafizə. Məsələn, bir dəfə olmuşdu, prokuratura götürmüşdü, yazmışdı ki, mətbuat şurası bu tendensiyanı qiymətləndirir. Biz də belə onun haqqında konkret çağırdıq saytda. Yəni biz onlara demirik ki, çağırın filan kəsi orada cəzalandırın, yaşayın. Biz ümumi yanlış tendensiyanı görürük, orada qiymətləndiririk. Bizim inanırız ki, sizdən qat-qat çox informasiyalarımız var. Bir prosesləri izləyirik orada. Daimi monitorinq. Biz gözləmirik ki, tutaq ki, bir ekstremal durum ortalığa çıxsın, biz gedək monitorinq. Yerlə deyil. Biz də monitorinq daimi gedir. Prosesi daimi izləyirik. Xətti görürük. Bunun gələcəkdə nə nəticə verəcəyini görürük və ümumi dəyərləndirmə aparırıq. Bəzən belə olur, yəni konkret vətəndaş olmasa da biz öz dəyərləndirməmiz əsasında onu qiymətləndiririk. Müraciət edirik, hər kəsin öz hesabını götürür. Və oradan da bəzən olur ki, ölçülər götürülür, bu da normal bir şeydir. Yəni. Müşfiq bəy, 1998-ci ildən bu yana sənzurlar ləğv olunur. Və tez-tez belə bir hadisələrlə rastlaşırıq ki, hüquq mühafizə orqanları yazdığı yazılara görə sayt rəhbərlərini çağırır, xəbərdarlıq edir. Sizcə bu senzura deyilmi və bir də nəyə görə bu xəbərdarlıqları Mətbuat Şurası deyil, hüquq mühafizə orqanları edir? Aydındır. Orada xəbərdarlıq olunmasında çox zaman qiymətləndirilər senzura kimi, o deyil. Amma mən sizə çatdırıram məsələn. Bax, birinci öz praktikamızdan bir çıxış eləyim deyim, sonra keçək hüquq mühafizə orqanlarının məsələsi. Mən sizə bayaq dedim, bax, Mətbuat Şurasına il ərzində orta hesabına 700-ə yaxın şikayət müraciət daxil olur. Biz o şikayət müraciətlərə baxırıq. Şikayətçinin iştirakı ilə və şikayət olunan tərəfin iştirakı ilə biz baxırıq orada. Və ona izah edirik ki, bu xətaya sən yol vermirsən. Ola bilsin ki, şikayətçi haqsızdır. Yəni, belə hallarda olur. Biz dəfələrlə rastlaşmışıq. Gəlib, bizim preslərimizləri izləsəz, orada görərsiniz. Şikayət verib, amma haqlı olmadığı üzə çıxıb. Biz baxmışıq. Yəni, belə faktlar dəfələrlə olur. Məsələn, bilirsən, bir adam gəlir ki, kimdir ki, filan qəzet məndən yazıb. O nə deməkdir? Sən ictimai şəxsin, təbii ki, səndən yazılacaqdır. Məsələn, insanlarda o informasiyanı işləmək, baxmayaraq gözləri müəyyən böyük bir ictimai quruma rəhbər ilə müəyyən bir müəssisə rəhbərdir və s. Bunun şəxsinə toxunur ki, niyə filan kəs məndən? Deyirəm, o filan kəs deyil, o kifur. Və işə sənəti səndən yazmaqdır. Yəni, bu nümunə olaraq deyirəm, olur, belə hallarda olur. Şikayətçi də gəlir, haqsız çıxır. Yəni, belə bir məsələlər də var. Amma haqlıdırsa, təbii ki, biz ona tövsiyələr veririk. Əm KİV qurumu normal KİV qurumudursa, o tövsiyələrdən nəticə çıxar. Amma baxın, tutaq ki, çıxartmasa və mətbuat şurası olmasa, hesab eləyin ki, həmin o 600-700 şikayətin hər biri bir məhkəmə motividir. Yəni, adam hüququnu qorumaq üçün gedib məhkəməyə çıxmalıdır və orada qorumalıdır. Və bu yolla biz əslində o məsələləri peşəkar mühitdə müzakirə etməklə burada kim uduzur ki, heç kəs şikayətçi qazanır o cür ki, haqq orada bərpa olunur. Şikayət olunan KİV qurumu da orada qazanır ki, bunun işi məhkəmələrə düşmür, cərimə olunmur, cəza almır və s. Sadəcə bir peşəkar mühitdə belə deyək ki, müzakirə olunur və səhvin düzəldir. Mən bunu niyə keçid olaraq verdim? Yəni bir davan olaraq istifadə elədim burada. Baxın, hüquq mühafizə orqanları nə edir ki, çağırır profilaktik söhbətlər aparırlar. Ki, və mövzunun özünə baxın. Yəni, burada da mövzu, söhbət olunan mövzuların kontekstinə baxırıq. Burada şəxsi həyatla, sizin gündəlik işlə bağlı deyil ki, burada əsasən məsələ qaldırılır, hansılar ki, dövlət təhlükəsizliyindən bağlı olan məsələlərdir.
İndi nə olmalıdır? Əgər bu xəbərdarlıq olunmasa, mən misal nümunəni ona gətirirəm ki, o eləyə bilərlər ki, orada qaldırılan məsələlər uğrunda ümumiyyətlə bir cinayət prosesi də başlaya bilərlər. Niyə görə? Çünki orada qanunu pozan, o xəbərdarlıq edən deyil, qanunu pozan, o yanlış informasiyanı yayandır. Bilirsiniz, informasiya sərhədləri genişdir, informasiya yaymağın. Çox böyük hüquqdur, o hüquq tanınır. Amma informasiyanın özünün məhdudiyyətləri də var. Bunu Azərbaycan qanunlarında deyil ki, baxın, Avropa İnsan Haqları Konvensiyasının 10-cu maddəsinin 2-ci bəndi. Büsbütün məhdudiyyət qoyulan informasiyaları təsbit edir. Yəni, belə məsələlər var. Düzdür, o 10-cu maddənin 1-ci bəndi jurnalistləri və media qurumunun üstünlüyünü tanıyır. İnformasiya verməkdə sən hansı üstünlərə malıksan. Amma 2-ci bənd isə, 10-cu maddənin 2-ci bəndi yayımına məhdudiyyət qoyulan informasiyaların tövsifini verir orada. Bu məsələlər var. Yəni, elə informasiyalar var ki, bu sahədə jurnalist hətta əldə etsə belə onun yayımında müəyyən məhdudiyyətlər var. Yaya bilməz. Və həmin informasiyanın yayılmamasını nəzarət edən qurumlar var. Dövlət təhlükəsində nəzarət edən qurumlar var. Bunlar çağırıb təbii ki, söhbət etməlidirlər. Amma bu özü humanist bir yanaşmadır. Bir daha vurğulayım, o məsələlərin hər biri, hansılar ki, orada yayımı məhdudlaşdırılır qanunla, amma sən o sərhədləri aşmısan. Orada birbaşa onun haqqında iş də qaldırıla bilər. Geniş müzakirə, amma çağırılıb əm humanist söhbət olunursa, xəbərdarlıq olunursa, başa salınırsa və azad edilirsə, burada nə pis bir şey var ki? Təbii ki, Mətbuat Şurası da özü məhsə bayaq vuruladı, monitoring aparır, zaman-zaman açıqlama verir, xəbərdarlıqlar edir, tövsiyələr verir, bu da ona xidmət edir ki, məsələ qəlizləşib gedib, hüquqi ölçü götürüləcək səviyyə çatmasın. Adamlar düzəliş etsinlər, bu da təbii bir şeydir, yəni mən burada bir negativ görmürəm. Təşəkkür edirik, vaxt ayırıb suallarımıza ətraflı cavab veririz. Mən sizə təşəkkür edirəm, sağ olun ki, şərait yaratdınız, fikirlər çatdırdınız. Çox sağ olun. Bugün bir bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı Jurnalistlərin Həmkarlar İttifaqının sədri, Mətbuat Şurasının sədri müavini Müşfiq Ələsgərli idi. Sağ olun, sağ olun.